karşılamasınız. Aziz hanımlar, size güzel bir yeni bir cihaz təqdim edirəm. Bu lazer cihazıdır. Magma Spark adlanır. Orijinal bir cihazdır. Özü İsrail istehsal olunubdur. Bu cihazın özelliği ondan ibarətdir ki, mədəni də desək, dərdi tanıyan bir cihazdır. Yəni, siz bunu bakılacaqlar, dərdin üstünə, yəni həkimlər təbii ki, bakılacaqlar, dərdin üstünə qoyurlar və burada nömrələr yazılır. Tutaq ki, mənim dərim 13-cü dərəcədədir. Birbaşa 13-cü dərəcə bura yığılır və bu, enerji götürür tükün dibinə, özü tənzimləyir ki, nə dəri yansın, nə də bəzi lazer cihazlarında bilərik. Hər saniyə bir atış var, hər saniyə bir atış var, amma burada 1 saniyə 10 atış var. Belə, gördünüz, heç bir ağrısı planı yoxdur. Yalnız bir dancı istiliyi var, sanki bir dancı istili yolu. O istiliyi isə enerjisini ötürür tükün dibinə, gəlin Magma Spark sayəsində tükülərdən azad olur. Buyurun. Bir oyun lazer istiyonunuzu görürsünüz.